Masallı rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Ərçivan qəsəbəsində Ərçivan dairəsi deyilən ərazidə qeydə alınıb. Baz markalı avtomobil idarə etmənin itirilməsi səbəbilə yolun kənarındakı maneəyə çırpılıb. Avtomobildə olan sərnişin sürücünün qohumu olduğu deyilən 15 yaşlı Elşad Gözəlov ağır bədən xəsarətləri ilə Masallı Mərkəzi rayon xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Hadisəyə yüksək sürətin səbəb olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.